Makus sadece 1 milyonuncu kredi alan müştərisini Aralıq dənizi sahillerine istirahata gönderecek. Bankın sədr mavini Abbas İbrahimov müsabiqə haqda məlumat vererek artık qalibin müəyyənləşdirildiğini ve Bank of Baku'nun daimi müştərisi olan Rəşidə Fərəcovanın 1 milyonuncu kredit götürən şəxs olmaqla bu şansı kazandığını açıqladı. Qalibə kuri səyahət paketi hədiyə olundu. Beləliklə Rəşidə Fərəcova öz qızı ilə birgə 10 gün müddətində bankın hesabına Aralıq dənizi ölkələrində istirahat edəcək. Bu yaxınlarda mənə zəng gəldi ki, xanım sizi 5 milyonçu müştəri kampaniyasını təklif edirik. Dedim ki, problem yoxdur. Mən çox sevindim. Heç inanmazdım ki, belə bir təsadüf ola bilər. Və bu mənə qismət oldu. Və inan ki, bu Bank of Baku'na çox təşəkkürümü elan edirəm. Bank of Baku istehlak kreditləri bazarında aparıcı rola malikdir və ölkədə 1 milyon kreditə çatan ilk bankdır. Qeyd edək ki, hazırda Bank of Baku müştəriləri üçün endirim kampaniyalarını davam etdirir. Bahar gəldi, işlər düzəldi, 100 manatdan 1000 manat və əmanət klubu layihələri bankın yeni xidmətlərindəndir. Hər axında gigiyenik təmizlik istəyirsiniz? İndi daha asan bir üsul var. Yeni Breath güc aktiv xlor komponenti və ətir gücləndirən qırmızı kürəciklər ilə. Hər axında gigiyenik təmizlik və təravətli ətir. Hər zaman təmiz və təravətli. Yeni Breath güc aktiv gigiyenik müdafiə üçün.